Mən bura gələn 100 mesajdan birini oxuyuram. Artıq keçən həftədən 4-cü, 5-ci günündən bütün hər kəsi elan etmişəm. Yazdığınız hər bir cümləyə, etdiyiniz zəng Rasimlə bağlı diqqətli olmalısınız. Çünki insanların hissi ilə oynamayın. Yazacaqsınız, polisə yönləndirəcəyik. Gedib orada izahat verərsiniz. Yalandısa, cavab verərsiniz. Bəzilərini də elə. Amma yazılanların içində diqqətimi çəkən mesaj var, bilirsiniz. Mən hansı ki bunu səsləndirməmişəm efirdə. Amma burada bəzi insanlara o mesajı oxutmuşam. Bəzi şəxslərlə bağlı mənə ipucu verir öz aləmində. Mən də gözləyirəm. Bugün son, dediyim kimi, iki qol var. O axtarışın nəticəsini gözləyirəm. Ondan sonra bu mesajı sizin üçün oxuyacağım və hüquq mühafizə orqanları da artıq amma inşallah ki, bugün Rasim tapılar. Gecə o qaranlıqda verə bilərsiniz Şahinin. Mən həqiqətən də kənd cəmaatı, qohum əqraba, insanların o gözyaşları, həyəcanını gördüm. Huzursuz. İnsanlar huzursuzdur. Kəndindən bir uşaq itibdi 11 yaşlı. Necə olmalıdırlar ki? Gündür ki 11 yaşlı Rasimin axtarışı dayanmadan davam edir əziz tamaşaçılar. Hal-hazırda yenə də mən İmişlidəyəm və yenə də Rasimin yoxa çıxdığı ərazidəyəm. Düz 27 gündür nə kənd əhli, nə ailə, nə Rasimin yaxınları, nə də Sən Axtarıram proqramından Rasimi izləyən milyonlar rahatdır. Hər kəs Rasimin tapılmasını gözləyir. Hüquq mühafizə orqanları axtarır. Bugün elə bu ərazidə hüquq mühafizə orqanlarından nə qədər insanlar gəlib. Fövqəladə Hallar Nazirliyindən axtarışlar davam edir. Amma təəssüflə qeyd edirəm ki, hələ də Rasim axtarılır. Hələ də Rasimdən xəbər yoxdur. Həmən gün, yəni Rasim itən günü buradan 04 markalı bir maşının keçdiyi deyilmişdi. Xəqani adlı sürücü danışdı, siz də Sən Axtarıram da eşitdiniz onu. Və həmən maşında Xəqanidən başqa olan digər iki işçi də olubdu. Bugün mən onları tapdım. Biz Rasimin axtarışı üçün bütün addımları atırıq Sən Axtarıram olaraq. Təkcə suyun içərisində yox, eyni zamanda sudan kənar ərazinin axtarışıdır. Həmən vaxt burada görünən, burada olan insanlardır. Bu ərazidən keçən insanlardır. Onların hamısını bir-bir tapıb danışdırırıq. Bəlkə, bəlkə nəsə görüblər, bəlkə nəsə bilirlər istəyi ilə. Bugün də həmən 04 markalı maşında Xəqani ilə birlikdə olan şəxslər buradadır.
Mən sual verdiyim sualı Şahin eşitdi. Akşin, mən buradan sual verdim. Deməli, həmən gün, Rasimin itən günü orada bir nəfər də olub. Biraz sonra həmən şəxs burada olacaqdır. Həmən gün nələr isə görübmü, görübsə gizlədirmi? Bütün bunlar burada açıqlanacaq, əziz tamaşaçılar. Həmən şəxs bir neçə dəqiqə sonra səni axtarıramda olacaq. Ona görə kanalı dəyişmədən bizi izləyin və bir daha imişli qara güvənlikli kənd sakinlərinə müraciət edirəm. Bəlkə də heç kənd sakinlərindən kimsə bilmir. Həmən gün o yolu keçən, görən, gizlədən bağlı heç nə qalmır. 40 gün. 40 gün olmasa da 1 il, 5 il, 20 il, 30 il fərq etməz. Gec tez açılacaq, amma sənin o illər ərzində, bu illər ərzində vicdanın necə rahat olacaq? Olmayacaq. Hər gecə qorxu içində yaşayacaqsan. Bir gün açılar, bir şey olar deyəcəksən. Gecələri yata bilməyəcəksən. Qorxu səni həyatdaykən öldürəcək. Yaşayan ölü olacaqsan. Ən yaxşısı odur ki, görən, bilən kimsə varsa, yaşayaraq ölməkdənsə kişi kimi ölmək lazımdır. Görəni deyib, hər şeydə bitti, ailədə rahat olar. İndi isə qonaqlarımı təqdim edir.